Salam, Kanal 12 efirində xəbərlərə baxırsınız ölkədə və dünyada baş verən hadisələrdən anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Avqustun 2-sində Bakı Apellyasiya Məhkəməsində Müsavat Partiyası Gənclər Təşkilatının həbsdə olan sədri Elman Quliyevin şikayətinə baxılıb. Məhkəmə hökmü qüvvədə saxlayıb. İlun 29-da Bakı Ağır Cinayətlər Məhkəməsində müsavatçı Azad Həsənovun keçirilməli olan məhkəmə iclası yenidən təxirə salındı. Buna etiraz olaraq Müsavat Gənclər Təşkilatının fəalları Nəsimi rayonunda yerləşən Qış Parkında etiraz yürüyüşü etdilər. Yürüyüşün qarşısı polis tərəfindən alındı və aksiya zamanı bir neçə fəal, o cümlədən jurnalistlər saxlanıldı. Saxlanılan şəxslərdən Müsavat Gənclər Təşkilatının sədri Elman Quliyev məhkəmənin qərarı ilə 30 sutka həbs cəzası aldı. Bugün Bakı Apellyasiya Məhkəməsində məhkəmənin qərarından verilmiş apellyasiya şikayətinə baxılıb. Məhkəmə ilkin instansiyanın qərarını qüvvədə saxlayıb. Həbsinizi qanunu sayırsınızmı? Məhkəmə olan hər şey yaxşıdır. Təşəkkür edəm, başqanım, bu cəzi göz təşəkkür edəm. Məhkəmə olan hər şey yaxşıdır. Dostan, dostan sayılır, nə qoluna qan tap taxmışsınız? Elma, görüşürüz. Görüşürüz. Müsavat Başqanı Arif Hacılı açıqlama verərək bildirib ki, məhkəmənin qərarı dəyişməyəcəkdir, çünki bu siyasi sifarişdir. Quliyev Müsavat Partiyasının Gənclər Təşkilatının sədridir və həmin gün, yəni Azad Həsənovun məhkəməsi olan gün, onun həm də ad günü idi, Azad Həsənov aclıq aksiyası keçirir. Ona görə orada toplaşan gənclər flaşmob keçirmək qərarına gəliblər və bu prosesə faktiki olaraq əslində Elman Quliyev rəhbərlik edib. Onları adekvat olmayan güc tədbiq etməklə saxlayıblar. Əslində orada iştirak edən 15-20 nəfərə qarşı təxminən 60 polis əməkdaşı bu prosesə müdaxilə edib. Onlara bu flaşmobu dayandırmaq təklif olunmayıb, onlara dağılışmaq təklif olunmayıb və birbaşa onlar jurnalistlər də daxil olmaqla saxlanılaraq polis idarəsinə aparılıb. Əvvəlcə onların hamısını azadlığa buraxılacağını bildirsələr də, sonradan Müsavat Partiyası Gənclər Təşkilatının sədri Elman Quliyevə 30 gün həbs cəzası verilib. Həmin dövrdə onun müdafiə hüququ da pozulub və vəkillə təmin edilməyib. Bugün Apellyasiya Məhkəməsindən də aslında biz hər hansı bir ciddi bir nəticə gözləmirdik, çünki bu siyasi bir prosesdir. Elman Quliyev heç də törətdiyi hər hansı əmələ görə yox. Məhz Müsavat Partiyasının Gənclər Təşkilatının sədri olduğu üçün bu əslində dinc və heç bir zorakılığın olmadığı, kiminsə istirahətinin pozulmadığı, nəqliyyatın hərəkətinə maneçilik törədilməyən bir aksiyaya görə onun saxlanılması tamamilə qeyri-qanunidir və Osman bəy də bu məsələləri orada kifayət qədər aydın şəkildə hakimin diqqətinə çatdırdı. Ancaq Apellyasiya Məhkəməsinin bir də qeyd edirəm ki, hansısa bir müsbət qərar verəcəyini gözləmirdik, çünki bu işlər siyasi işlərdir və siyasi sifarişlə həyata keçirilir. Sıraqlı toxundu, mən sırf məhkəmə prosesində baş verən qanunsuzluqlarla bağlı fikirlərimi nəzərinizə çatdırmaq istəyirəm. Həm Elman Quliyev polis idarəsində saxlanılan zaman onun müdafiə hüquqları kobud surətdə pozulub, müdafiəçi ilə təmin olunmayıb. Bu artıq kifayət edildi ki, Nəsimi rayon məhkəməsinin hakimi həmin üzrə icraata xitam edilsin. Eyni zamanda bu pozuntu Nəsimi rayon məhkəməsində davam edib. Nəsimi rayon məhkəməsində Elman Quliyevə təyinat üzrə vəkillə müdafiə olunması təklif olunub. Lakin Elman Quliyev həmin vəkildən imtina edib və konkret adlar seçib. Həm mənimlə görüşmək, həm də Neymət Kərimli ilə görüşmək istədiyini bildirib. Lakin Nəsimi rayon məhkəməsinin hakimi Azər Tağıyev buna imkan yaratmayıb, müdafiə hüququnu kobud surətdə pozub. Baxmayaraq ki, mənimlə telefon əlaqəsi saxlanıldığından sonra mən Nəsimi rayon məhkəməsinə getdim və Nəsimi rayon məhkəməsində Elman Quliyevlə görüşdüm. Artıq gec idi, dərhal məhkəmə istintaqın həyata keçirmişdilər, şahidləri dindirmişdilər. Mən ora çatana qədər artıq məhkəməni yekunlaşdırmışdılar. Hansı ki, halbuki İnzibati Xətalar Məcəlləsinin tələbinə görə elə olan halda müdafiə hüququ ilə təmin etmək üçün məhkəmə işdə fasilə verə bilər. Neft fondu gəlir və xərclərini açıqladı. Hesabata əsasən, ilin ilk yarısında Azərbaycan Dövlət Neft Fondunun büdcə gəlirləri 10.698.3 milyon manat, xərcləri isə 4.499.4 milyon manat təşkil edir.
2019-cu ilin ilk yarısında Azərbaycan Dövlət Neft Fondunun büdcə gəlirləri 10.698,3 milyon manat, xərcləri isə 4.499,4 milyon manat təşkil edib. Bu barədə fondun avqustun 2-sində yaydığı məlumatda yazılıb. Məlumata görə, fondun gəlirlərinin 8.557,1 milyon manatı neft və qaz sazişlərinin həyata keçirilməsindən əldə edilib. Qalan hissəsi bonus ödənişləri, tranzit və başqa gəlirlər təşkil edir. Xərclərin əsas hissəsi dövlət büdcəsinə transfer olunub. 2019-cu ilin iyunun sonuna aktivlər ilin əvvəlinə nisbətən 10,25% artaraq 42 milyard 463,7 milyon ABŞ dollarına çatıb. Xatırladaq ki, neft fondu 2001-ci ildə fəaliyyətə başlayıb, o vaxtdan fonda 145 milyard dollar civarında vəsait daxil olduğu deyilir. Bu vəsaitlərin böyük hissəsinin büdcəyə transfer olunduğunu, yerli və beynəlxalq layihələrin icrasına sərf edildiyi bildirilir. Azərbaycan Gürcüstanda həbsdə olan Lansen klinikasının həmtəsisçisi cərrah hazırda Gürcüstanda həbsdə olan Fərman Ceyranını axtarışa verib. Azərbaycan Lansent klinikasının həmtəsisçisi cərrah hazırda Gürcüstanda həbsdə olan Fərman Ceyranlını axtarışa verib. Onun axtarışa verilməsi barədə elan Daxili İşlər Nazirliyinin insan alverinə qarşı mübarizə baş idarəsinin saytında yerləşdirilib. Barəsində Azərbaycan Cinayət Məcəlləsinin insan alveri maddəsi ilə 2019-cu ildə axtarış elan edilib. Həbs qəti imkan tədbiri seçilib. Interpol kanalları ilə beynəlxalq axtarışdadır deyə elanda yazılıb. Fərman Ceyranlı Gürcüstan Cinayət Məcəlləsi ilə dələduzluqda insanların həyatı və sağlamlığına təhlükə yaradan informasiyanı gizlətməkdə ittiham olunurdu. Cinayət işi klinikada 2017-ci ildə qaraciyər köçürülməsindən sonra vəfat etmiş bir xəstənin qohumunun şikayəti əsasında qaldırılıb. Tiblisi Şəhər Məhkəməsi ötən il fevralın 8-də ona 6 il həbs cəzası verməsi haqda hökm çıxarıb. Hökmdə vurğulanır ki, məhkəmə zamanı cərraha qarşı irəli sürülmüş dələduzluq ittihamı təsdiqini tapıb. Fərman Ceyranlı ittihamı qəbul etməyib və bildirib ki, Azərbaycanda verilən sifarişlə həbs edilib. O, bunu Azərbaycan müxalifəti ilə yaxın olması ilə izah edib. 2018-ci ilin dekabr ayında isə Gürcüstan Apellyasiya Məhkəməsinin qərarı ilə Fərman Ceyranlının barəsində 6 il azadlıqdan məhrum etmə cəzası 2 il 3 aya dək azaldılıb. Onun 2 il 3 aylıq cəzası bu ilin avqustunda başa çatır. Fərman Ceyranlının məhkəmədəki qeyd edilən açıqlamasına həmin vaxt nə Azərbaycan, nə də Gürcüstan hüquq mühafizə orqanlarına münasibət öyrənmək olmayıb. Avqustun 1-də vəkil Neymət Kərimli 16 saylı cəza çəkmə müəssisəsində həbsdə olan jurnalist Əfqan Muxtarlı ilə görüşüb. Vəkil Muxtarlının səhhətinin və saxlanma şəraitinin yaxşı olduğunu deyib. Avqustun 1-də vəkil Neymət Kərimli 16 saylı cəza çəkmə müəssisəsində həbsdə olan jurnalist Əfqan Muxtarlı ilə görüşüb. Vəkilin verdiyi məlumata görə Əfqan Muxtarlının səhhəti normaldır və saxlanma şəraitindən şikayəti yoxdur. Əfqan Muxtarlı Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dünya Miyatoviç ilə təcrizxanadakı görüşündən razı qalıb. Onlar Azərbaycanda söz azadlığının durumu barədə ətraflı söhbət ediblər. Əfqana öz yaxınları ilə görüşməsinə imkan verilmirdi. Ötən həftə belə bir görüş də olub deyə vəkil bildirib. Araşdırmaçı jurnalist Əfqan Muxtarlı 2017-ci ilin may ayında Gürcüstan paytaxtı Tiflisdə itkin düşdükdən sonra Azərbaycanda həbs edilib. Bakıda yararlı çimərliklərin siyahısı açıqlandı. Tullantı sularının düzgün idarə edilməməsi çimərlikləri çirkləndirir. Bakı və Abşeron yarımadasında Bilgə, Nardaran, Pirşağı, Zagulba və Mərdəkən çimərlikləri istisna olmaqla digərlərində çimərlik mikrobioloji baxımından çirklidir. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Xəzər Kompleks Ekoloji Monitoring İdarəsinin əməkdaşı Nərmin Babaşova deyib. İdarənin əməkdaşları iyulun 25-dən avqustun 1-ədək çimərlik ərazisində dəniz suyunun növbəti monitoringini keçiriblər. Ərazidə mikrobioloji təhlillər aparıblar. Onun sözlərinə görə Sumqayıt, Novxanı, Buzovna, Şüvalan, Türkan, Hövsan, Şıxıv, Sahil, Xaçmazın Yalama, Seydlər, Nabran, Lənkəran və Astara ərazilərindəki çimərliklər mikrobioloji baxımından çirklidir. Buzovna və Şüvalan çimərliklərinin isə bu dəfə çirkli çıxmasına səbəb bu ərazilərdə fəaliyyət göstərən istirahət mərkəzlərinin tam işə başlaması, orada formalaşan tullantı sularının düzgün idarə edilməməsi və dənizə axıdılmasıdır. ABŞ rəsmən
orta və yaxın mənzilli raketlərin ləğvi ilə bağlı müqavilədən çıxır. Qeyd edək ki, orta və yaxın mənzilli raketlərin ləğv edilməsi üzrə müqavilə 1987-ci ildə ABŞ və SSR arasında imzalanmışdı. ABŞ-ın orta və yaxın mənzilli raketlərin ləğvi ilə bağlı müqavilədən çıxması prosesi bugün başa çatır. Qeyd edək ki, orta və yaxın mənzilli raketlərin ləğv edilməsi üzrə müqavilə 1987-ci ildə ABŞ və SSR arasında imzalanıb. 2014-cü ildə ABŞ Rusiyanın müqaviləni pozmaqda ittiham edib. 2018-ci ilin oktyabrında ABŞ prezidenti Donald Trump Vaşinqtonun bu razılaşmadan geri çəkildiyini bildirib. Ötən ay Rusiya orta və yaxın mənzilli raketlərin ləğvi müqaviləsindən çıxıb. Rusiya prezidenti Vladimir Putin bununla bağlı federal qanun imzalayıb. Bir qrup dəstə Rusiyada hərbi hissəyə hücum etməyə cəhd edib. Rusiya Federal Təhlükəsizlik Xidməti hücumun qarşısını alıb. Dəstəyə 1999-cu il təvəllüdlü gənc rəhbərliyə edirmiş. Rusiya Federal Təhlükəsizlik Xidməti ölkə ərazisində hərbi hissəyə hücumun qarşısını alıb. Hücum etməyi planlaşdıran dəstəyə Vladimir vilayətinin adı açıqlanmayan sakini 1999-cu ildə anadan olmuş şəxs rəhbərliyə edib. O, öz ətrafına topladığı şəxslərlə birlikdə hərbi hissəyə hücum edərək silah və sursat əldə etmək niyyətində olub. Federal Təhlükəsizlik Xidməti dəstəyə daxil olanların kimliyi və sayı barədə məlumat verməsə də, başçıları və əlaltılarının tutulduğunu bildirib. Həbs olunan şəxslər barədə Rusiya Cinayət Məcəlləsinin terror fəaliyyətinə cəhd maddəsi üzrə cinayət işi başlanılıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmə ümidi ilə hələlik.